biz yediklerimizden ibarətik. Bəs yediklerimiz nədən ibarətdir? Qida zərərindən qorunmaq üçün vacib olan şərtlər hansılardır? Və biz bu şərtlərə riayət edirikmi? Diqqətimizi çəkən ilk məqam məhsulun üzərindəki son istifadə tarixi, saxlanma şəraiti və tərkibi olur. Amma bu göstəricilərin qaydasında olması sizi zəhərlənmə təhlükəsindən tam qorunmur. Səbəb isə sadədir. Bildiyimiz kimi istehlak etdiyimiz qida məhsullarının əksər hissəsi ev şəraitində hazırlanır. İkincisi, istehlakçılar ev şəraitində, yəni mətbəxtdə qida hazırlayarkən qida təhlükəsizliyi tələblərinə riayət etmirlər və ya bundan xəbərsizdirlər. Üçüncüsü isə istehlakçılar həm özlərinin, həm ailə üzvlərinin qida zəhərlənmələrinə səbəb olma ehtimalını göz ardı edirlər. Bu da yol verilməzdir. Bəli, məhsul evə gətirildikdən yeyilənə qədər, bişirmə və bişdikdən sonrakı saxlama şəraitində, yuyulma, təmizləmə, mətbəx əşyalarının istifadəsi və digər hallarda fikir vermədiyimiz bir çox səbəblərdən yararsız hala düşə bilər. Bir mənalı şəkildə hər bir şeyi, hansısa bir məhsulu daha doğrusu istifadə etdiyimiz təqdirdə hər dəfə əllərimizi minimum 20 saniyə yumağımız lazımdır. Çiğ qidalar, xüsusən də ət, quş əti, dəniz məhsullarının hazırlanması və saxlanması zamanı başqa qidalara keçə bilən təhlükəli mikroorqanizmlər yarana bilər. Bunun qarşısını almaq üçün bəzi vacib qaydalar var. Soyuducuda qida məhsulları saxlanarkən yaxşı olar ki, ağzı qapalı qablarda saxlansın və soyuducuda saxlayarkən də qida məhsulları ilə, yəni ət məhsulları, quş əti, toyuq əti, dəniz məhsulları kimi məhsulları saxladıqda soyuducuda yaxşı olar ki, bunları alt rəfində saxlansın. Yəni pişmiş qida məhsulu soyuducunun üst rəfində olsun. Çiğ ət məhsulları isə, yəni çiğ qida məhsulları alt rəfdə saxlansın. Düzgün temperatur bütün təhlükəli mikroorqanizmləri öldürür. Təhqiqatlar göstərir ki, qida 70 dərəcəyə qədər qızdırıldıqda və ya bişirildikdə təhlükəsiz şəkildə istehlak edilə bilər. Həkim terapi Nahid Məhərrəmov həmçinin əlavə etdi ki, saxlanma qabları da təhlükəsizlik baxımından xüsusi əhəmiyyət daşıyır. Çiğ məhsulların saxlanması istənilən halda plastik qabda olmamalıdır və amma bişmiş məhsulların saxlanması, əgər bu tərəvəzdirsə, bir mənalı da bişmiş məhsul hazırladıqdan həmən sonra istifadə olunmalıdır. Çox zaman diqqət etmədiyimiz daha bir məqam var. Məhsulların doğranması zamanı istifadə olunan alətlər. Mətbəx taxtasında çiğ əti də doğramış oluruq və yaxud da bir müddət keçdikdən sonra sadəcə onu isladıb, sadəcə üstünü təmizləyib və yaxud da çörək doğrayırlar üzərində və yaxud da hər hansı bir göyəti doğrayırlar üzərində və yaxud da hər hansı bir tərəvəz doğrayırlar üzərində bu zaman bakteriyanın, infeksiyanın yoluxma şansı daha da artmış olur ki, bu da bizim mədə-bağırsaq sistemimizdə dolayı pozuluq yaradır. Bəs gəlin baxaq görək, paytaxt sakinləri bu qaydalara nə dərəcədə əməl edir? Mətbəxdə işlətdiyim bıçaqlar hamısı fərqlidir. Ət üçün ayrı, çörək üçün ayrı. Evdə istifadə elədiyiniz ət bıçağı, çörək bıçağı ayrıdırmı? Məndə yox, ayrı deyil. Çünki yuyuram da sonra, təmiz yuyuram, olur həmişəki şey, həmən ki şey. Necə təmizləyirsiniz onları? Qab şampunu ilə yuyuram, silirəm, olur həmən təmiz şey. Mənim ət istifadə etdiyim bıçaqlarımız tam ayrıdır. Belə çörək üçün ayrıdır. Həkim xəbərdarlıq etdi. Bakteriyal və yaxud da ki, hətta viral mənşəli xəstəliklər belə mətbəxdən insana keçə bilər, o da gigiyenik təmiz olmadığı təqdirdə. Ev şəraitində qida mənşəli zəhərlənmələrin sayını azaltmaq məqsədi ilə bu kimi vacib nüansları görməzdən gəlməməli, qida təhlükəsizliyinin tələblərinə lazımi qaydada əməl etməli. Bütün bunları nəzərə alsaq, yediyimiz qidanın həm dadından, həm də faydasından yararlanmış olarıq.